Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda toyda qızdan ilginc addım. Hər kəsin qarşısında görün ən əyətli TikToker Asakoya kimi tanınan şəxsə toyda evlilik təklifi edilib. Parol az xəbər verir ki, bu təklifi onun aralarındakı mərzdə uduzan Dünya Hüseynova adlı TikToker edib. Qalib tərəf kimi Asakoya qıza toyda hər kəsin qarşısında mikrofonu götürüb ona evlilik təklif edəcəyini bildirib.